Elə yeməklər var ki, onların bəlkə də adlarını unutmuşuq. Bəlkə də heç adlarını heç zaman eşitməmişik. Məsələn, qutqula. Heç eşitmisiniz belə yemək? Şırtılıq, rəmzi bükmə və yaxud da gövhərani. Bəli, belə yeməklərimiz var və yeməklərimiz hər zaman ləzzətlidir, dadlıdır. Amma elə idman növləri də var ki, o idman növlərinin də adını eşitməmişik bəlkə də. Bəlkə də onlarla maraqlanmışıq, amma çətin olduğu üçün ona getməmişik. Elə bu gün də telemekanın ən pozitiv verilişi olan anamın yeməyindən yoxdur da. Alpaqud idman növü ilə məşğul olanlar var. Buyurun dostlar. Elvinlər, Cəfər və Esivər qonağımızdır. Hoş gördük. Hoş gördük dostlar. Salam aleyküm. Komanda komandaya bölünmədən birbaşa sizi göndərim mətbəxə, siz isə izləmə otağına. Buyurun dostlar. Yox, sən qalırsan hələ evə. Deməli, Elvinlə keçdik mətbəxə. Cəfər, orada, qalq, qalq. Aha. Mətbəxlə aramız necədir? İndi Alpaqutdan biraz danışacaq, birazdan. Əsas odur, mətbəxlə aramız necədir? Ağam yoxdur. Yəni, qətiyyən. Yəni, heç bir keçməmişsən ki, mətbəxə bir yumurta sındır, pişirəsən. Pomidor yumurta arada olur. İndi pomidor yumurta laf asan deyil. Yəni, o nə qədər sadə səslənsə də asan deyil. Yaxşı pişirə bilirsən onu? Normal pişirirəm, bəli. Mən normal formada. Aha, Cəfər, sən necə? Mən də belə, azana-azana girirəm. Azana-azana, o da yemək yeməyə. Bəli. Yəqin ki, hə? Gəl onda baxar görə burada hansı ingredient var və ondan hazırlanacaq hansı yemək ağlınıza gələ bilər. 3, 2, 1... Pişmiş tükək. Bunun qəşə pomidor göyərtib biberlə qovurma eləmək olar. Cəfər nə məsələtdəş? Alınan belə bir şey. Başqa bir ideya var, versiya varsa... Cəfər, fərqli nə ideya verə bilərsən? Mən də ilk ağlıma gəlir. Yəni, bunu ancaq qovurma, biberlə zaten qəşək. Yaxşı, bölgə yeməyindən götürsək. Elvin, hansı bölgədənsən? Mən əslən Şamaxıdan. Şamaxı yeməklərindən hansını eləyə bilərsən, bax bununla? Şamaxıda belə izləyirsən yemək hansı var, yəni tanımış yeməklərdən hansı var? Şankon oxudu yeməklər var ki. Mağıma gəldim. Belə qəşən pulov eləyə bilərsən, şirk pulov eləyə bilərsən. Bacarada pulov içindəyim. İndi bax, mən məcbur eləmirəm pulov pişirsən. Özün istədiyini də edə bilərsən. Asan variantım. Ən gözəl, ideal variant bizə görə bunun ət qovurmasını. Ət qovurma daha yaxşıdır. Yaxşı. Bir dəqiqə vaxtın var. Bir dəqiqə ərzində lazım olan bütün ingredientləri yığmalısan. Mən gətirməliyəm. Bəli. Hər biri ayrı-ayrılıqda masanı tam devrə vuraraq bu tərəfdən masanın üstünə qoymaq lazımdır. Ayrı-ayrılıqda. Hazırıq? Hazır. Bir dəqiqə vaxt başladı. Buyur. Pomidor. Necə də pomidorla göyərti qovurması? Balqar biberi. Cavab verəcəm. Bundan əslində qəşən qavurma da eləmələr. Düzdür, yumurta ilə ət uyğunlaşmır. Amma qəşən ət qovurma olur ki, üstündə yumurta vurursan, ləzzətlə göyərti. Cəfər, nə əcəb köməkli eləmirsən? Biləm, soğan diqqətdən çıxmış. Aha. Sonra nə lazımdır? Duz, duz yağ. Düz orada, düz orada. Orada deyil, orada deyil. Duru yağ götürdü. Duz buradadır. Sonra nə lazımdır? Başqa. İstiyotdan. İstiyot, istiyot onun yanında. Orada var. 3, 2, 1, bax tamamdır. Bax, bu nanə qurusudur. Məsələ, bəxtim gətirdi ki, vaxt tamamdır deyiləndə bütün ərzalar masanın üstündə olmalıdır və bunu çatdırmadığıma görə də qaytardım öz yerinə. O saat bilinir, idmançı var abudur. Tap-pataf, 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 tap-pataf. Məsələ, sən təngənəfəs oldum sənə. Həyəcanlamışam, bir az. Həyəcan? Bəs bayaqdan deyirdin, mən televiziyalara tez-tez çıxıram. Tez-tez verilişlərin qonağı oluram. Məsuliyyət varsa, orada həyəcan olmalıdır. Bəli. Deməli, göyərti, pomidor, soğan, balqar biberi və duru yağ. Bizdə hər ingredientə görə 2 dəqiqə vaxt götürülür.
Burada isə 6 ingredientimiz var və bu 6 ingredientə görə də 12 dəqiqə vaxt düşür. Ən gec bişən ingredient ət idisə, ət də hazır verilir. 12 dəqiqə və 2 dəqiqədə biz sizə bağışlayırıq, bu da olsun 14 dəqiqə. Çatdırmaq olar, şişirmək olar. 14 dəqiqə vaxt başladı. Mən sobanı yandırıram. Soba tam hazır vəziyyətdə. Səni gözləyir Ervin. Cəfər, gəl başlayaq. Ervin öz işində olsun. Taxtasını tapsın, bıçağını, hər şey düz qoş eləsin. Gəl səndən başlayaq və bu alpaqutdan başlayaq. Alpaqut nədir? Hansı idman növüdür? Bu idman növü nə vaxtdan var? Nə zamandan mövcuddur? Bildiyin qədərlə qədimi idman növüdür. Sadəcə olaraq, çox istifadə olunmuyubmu, yoxsa? Alpaqut turan döyüş sənəti ümumiyyətlə federasiya olaraq, döyüş növü olaraq 5-ci ildə artıq yaradılır, qurulub. Qutcan Vasif Namazov tərəfindən, yəni qurucu Azərbaycanlıdır, Qutcan Vasif Namazov. Alpaqut, alp sözü olaraq, alp iyid döyüşçü deməkdir. Qut-qutsal müqəddəs mənasını daşıyır, yəni müqəddəs döyüşçü mənasını daşıyır söz olaraq. Alpaqutun özünə uyğun olaraq fəlsifəsi, terminologiyası, öz sözcükləri var. Yəni, başqa idmanlardan əsas onunla fərqlənir. Buradakı hərəkətlər nədir? Burada da... Hərəkət 5 sistem var bizdə. Aypara, Batur, Caymaz, Qurşaq, bir də Kaçut sistemi, özünün müdafiə əlbəyəxə. O hərəkətləri göstərə bilərsən mi? Hərəkət deyəndə ki... Aypara sistemindən başlasa, Aypara sistemində kontakt döyüşdür, sadəcə əlinə sifət əzərbə yoxdur, üzə əzərbə yoxdur, kontakt döyüşdür. Yox, yəni bu davadır mı, yoxsa bu idman növü nədir? Davadır, yəni bütün zərbələr işlənilir, sadəcə Aypara sistemindən izah edirəm, bütün zərbələr işlənilir, sadəcə olaraq əlinə üzə əzərbə yoxdur. Əllə bədənə kontakt vurursan, ayağa vurursan, ayağına başa vurursan, ancaq əllə üzə vurmursan. Bu, mən belə başa düşdüm ki, hansısa nöqtələr var ki, o nöqtələri görə bilir və həmin nöqtələrlə ona zərbələrini yetirir. Yəni, sərbəst bütün bədən üzvlərinə bir üzdən başqa, əllə zərbə yetirilir. Əllə zərbə yetirilir, ayağına da... Yaxşı, bunun sərbəst döyüşdən nə fərqi var? Fərqi, məsələn, bizdə çevrələr də var döyüşdə, məsələn, bizdə döşə üzərindədir döyüş. Döşə üzərində çevrələrdə qurt çevrəsi var, şahin çevrəsi var. Birinci dəqiqəni döyüşçülər birinci dəqiqəni qurt çevrəsindən çıxmırlar. Qurt çevrəsinin içində döyüşdür içərdə, hansı ki o 9 kvadrat olan... Yox, qardaş, bax, mən özümü qoyuram bu izləyicilərin yerinə, mən də onlar kimi bir izləyici. Və maraqlıdır ki, bu nə daxı, bu idman növü hansı idman növüdür, necədir bu? Ümumiyyətlə, buradakı döyüşlər necə olur? Yəni, bunun kim boksdan nə fərqi var? Yox, mən dedim, 5 sistemdir bizdə, 5 sistem. 5 sistemdə, Aypara sistemi mən sizə izah elədim, indi qısaca. Yəni, əllə üzə zərbə yoxdur. Ancaq ayaqla başa zərbə var, üzə zərbə var, bədənə zərbə var, əllə də bədənə işlənir, belə zərbələr var. Bu, Aypara sistemi. Keçdik, məsələn, Aypara, Batur sistemində. Batur sistemi əlbəyaxa döyüşdür. Yəni, güləş də var, sındırıcı, boğucu fəndlər də var, vurmaq da var. Yəni, qarışıq sistem hər biri var onun üçün. Bu, Batur sistemində. Sonra keçdik üçüncü sistem, Aypara, Batur, Caymaz sistemi. Caymaz sistemində də əllə başa da sifətə də zərbə var. Yəni, kontakt döyüşdür, yəni. Mən belə başa düşdüm ki, o biri idman növlərində fərqi yoxdur. Yox, keçsək sonra... Bu, bütün hamısının qarışığıdır. Qurşaq sistemi var. Yəni, bizdə 4 döşək düzülür, 4 döşəyin üzərində yarışda keçirilir. Hərəsində öz sistemlər. Nə kimi fərqi var? Misal üçün, yenə də mənə aydın olmadı. Niyə görə? Misal üçün, güləş deyəndə bilirik ki, oradan yalnız güləşmə var. Boks deyəndə biz bilirik ki, yalnız orada yumruqlar var. Kickboks deyəndə biz bilirik ki, orada ikisi də var. Yəni, alpaqut nədir? Mən də sizə ona izah edirəm ki, hər sistemin fərqli qaydaları var da. Bizdə hər sistemin fərqli döyüş taktikaları var, daha doğrusu. Bizdə cayma sistemində əl-ayaq hərəkətlər tərbiq olunur. Sırf əl-ayaq hərəkətləri. Grəmlikdə ancaq güləş sistemi. Qurşaq sistemində ancaq güləş tərbiq olunur. Güləş bir dəkən orada boğucu, sındırıcı bütün fərqlər tərbiq olunur. Yaxşı, bu idman növü nəyə görə lazımdır? Cəfər danışın. Bu, ümumiyyətlə, bu idman növü... Türkün, bilirsiniz ki, qədimdə türklər döyüşən xalq olub, yəni biz türklər qədimdə çox döyüş, qədim zamanlardan bəri
döyüşən xalq olmuşuq. Ona görə də bizə bu idman növü əslində daha çoxdan lazım idi. Yəni bizim özümüzünki olmaq üçün. Bu da ki, sağ olsun Qutsan Vasif Namazov bu döyüşü həyata keçirdi, yəni bu proyekti həyata keçirdi. Bu Alpaqut Cəfər, biz sən qarışdırmaq üçün. Alpaqut o zamanlarda Türkün indiki dildə desək kəşfiyyatı idi. Yəni onlar həm at çapa bilirdilər, həm ox ata bilirdilər, həm qılıncdan, həm əlbəyaxa döyüşə bilirdilər. Yəni belə fərqli-fərqli döyüşlər var. Yəni bu döyüşdə hər şey var. Hər şey var, bəli. Məhlə döyüşünü Alpaqut adlandırmaq olar. Nəyi? Məhlə döyüşünü. Məhlə döyüşün yox məhlə. Məhlədə hər şey vardır. Mən bir dənə, ümumiyyətlə, bir əlavə eləyəcəm. Yəni, idmançı deyəndə bəzilər düşünür ki, tək yumruq təpiy atmaq və yaxud da döyüşməklə idmançı tam... Yəni, mənim üçün təmək görə... Yox, idmanın başqan özgürçülüyü də var. Özgürçülüyü söhbət ona getmir, söhbət idmançıdan, səhə. Yox, idman deyəndə, ümumiyyətlə, idmançılar, mən sizə birdən söz Biz 2016-da Gürcistanda Avrasiya çempionatı keçirdik. Mən orada çempion oldum 60 kg 8 dərəcəsində. Sonra Dünya Kupu. 2018-ci ildə Azərbaycan Dünya çempionatı keçirildi. Və şükürlər olsun Allaha ki, orada da çempion oldum mən. 60 kg 8 dərəcəsində. Ümumiyyətlə, Olimpiya oyunlarında belə bir oyun növü orada istifadə olunurmu yoxsa? Yox, bizdə, Zülfiyyə, mən cavab verim. Bizdə ilk dünya çempiyonatı... İslam oyunlarında, madəm ki, bu Türk oyunudursa, yəni Türk idman növüdürsə... Ola bilsin ki, gələcək illərdə İslam oyunlarına salına bilər, inşallah. Amma birinci dünya çempiyonatı bizdə ötən ildə keçirildi, 2018 noyabr ayında keçirildi. İndi ikinci dünya çempiyonatı da bu illər noyabr ayında bizdə keçiriləcək. Amma məncə ilə İslam oyunlarına tam uyğun bir idman növüdür ya. Bəli. Razılaşırsam onunla, Cəfər. Çünki əgər bu bizim türk, bizim qədim babalarımızın bizə qalmış mirasıdırsa, babalardan bizə keçmiş bir idman növüdürsə və İslam oyunlarında mütləqdir ki, orada bir türkün özünün idman növü də orada olsun. Olar inşallah. İnşallah. İnşallah bu da olar. Mən bizim dostlarımızdan məlumat verməyə istəyirəm. Oba marketdə Aləmşah çayları var. Aləmşah çayları Şrilankada becərilərək ölkəmizə gətirilir. Bu çaylar ISO standartları ilə işləyən Ceylon Fresh-də zavodunda istehsal olunur. Tarladan toplanan çay yarpaqları təmizlənir, qurudulur, paketlənərək ölkəmizə gətirilir. Aləmşah çaylarının istehsal prosesi və keyfiyyəti daima nəzarətdə olduğu üçün qutuların üzərinə Ceylon çayı simvolu vurulub. Bu logo Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Rusiya, Yaponiya, Böyük Britaniya və Azərbaycanın da daxil olduğu 102-dən çox ölkədə qeydiyyatdan keçmiş qlobal ticarət markasıdır. Aləmşah çayları təbiidir, tərkibində rəngləndirici və ya kimyəvi maddə yoxdur. Məhsulu yalnız Oba Marketdən əldə edə bilərsiniz. Xalçanın üzünü deyil, özünü yuyaraq şüarı ilə fəaliyyət göstərən Çiçək Xalça Divan Yuma şirkəti endirim kampaniyasına başlayıb. Müraciət edin, xalçalarınız müasir avadanlıqlarla, antibakterial yuyucu vasitələrlə yuyulacaq. Qurudularaq paketlənib, ünvanınıza çatdırılacaq. Çiçək xalça həmçinin yumuşaq mebellərin heç bir yerə aparılmadan təmizlənməsini, pərdə, yorğan döşək və müxtəlif örtüklərin yuyulmasını, həmçinin ev təmizliyini də həyata keçirir. Qeyd edim ki, sizə digər təmizlik xidmətlərindən 50% güzəş tətbiq olunacaq. Bu kampaniyadan yararlanmağa tələsin. Əlaqə nömrəsi 012-450-90-90, 055-409-20-01. Badamlı, sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatına tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları var. Badamlı, adı ilə, dadı ilə. Artex fizioterapevtik plaster osteoxondroz və oynaq problemlərində həm ağrı kesici, həm də zədələnmiş toxumaya müalicəvi təsir edə biləcək unikal vasitədir. Artex gel isə oynaq və reumatik problemlərində yenilikdir. Artex gelin tərkibinə xüsusi kasmoperin formulu daxil edilib və bu da tam sorulmaya səbəb olur. Artex gel qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasında kömək edir. Ağrı və spazma aradan qaldırır. İltihab əleyhinə təsir göstərir. Aptekələrdən soruşa bilərsiniz. Mən şəxsən Artex-dən istifadə etmişəm, dostlar. Bir kiçik nüansı nəzərinizə çatdırım. Deməli, Artex Plaster super, ideal, həqiqətən də çox faydalıdır.
mən Artex losyondan istifadə edirdim baş ağrılarında. Və açıq etiraf edeyim ki, bir-iki dəfə baş ağrısında istifadə etdim. Gördün, nəsə ağrını götürmür. Sən demə, onu düzgün istifadə etmirdim. Yəni, bunun istifadə qaydası da önəmlidir. Bunu ağrıyan hissəyə yox, əgər baş ağrıyırsa, boynun arxasına belə barmaqlıq kimi çəkmək lazımdır. Sonra başın bu hissələrinə, alın hissəyə, bir sözlə başın ətrafında, yəni bir barmaqlıq kimi çəkmək lazımdır ki, o tam olaraq ağrını çəksin. Və ən çox da xoşuma gələn nə oldu? Hər dəfə 1 manat 60 qəpi, 1 manat 80 qəpi məşhur o baş ağrı dərmanlarından birinə verməkdənsə və mədəni zədələməkdənsə, bircə dəfə bax bunu aldım və həqiqətən də bu müalicəvi təsir göstərdi. Mənim şəxsən doğrudan da çox xoşuma gəldi. Təşəkkürlər Artex-ə. Hə, vaxtımızın bitməsinə az qalır. Bir dəqiqə vaxtımız qalıb. Servis etmək lazımdır. Heç mən rəqib komandanın yanına keçməyə çatdıra bilmədim. Artıq servis edək. Görüntü olaraq gözəldir. Yeni gəlmişkən Elvin də deyir ki, məndən yaraşıqlısı yoxdur. Hər zaman özündən razıdır, bu da lazımdır. Özünə güvən, pozitivlik, tərcəm olmalıdır. Birinci özünü sevməlidir həyatda, özünə güvənməlidir. Servis, servis, sahib olmalıdır. Mütləqdir bu. Özündən razı yox, özünə güvənirsənsə, özünə əminlik varsa, bu sənin gələcəyin üçün yaxşıdır. Eləmi, Elvin? 100% təbii. Alpaqutda da bu mütləqdir. Mütləq. Üstələn iman övündə. Yəni, özündən güvən mütləq olmalıdır. Özünə güvən, özünə inam. Özünə güvən, özünə inam mütləq olmalıdır. Rəngi gözəl görsəni, Türk mətbəxində bir yemək var, ətli sote. Onu mənə xatırlatdı, amma onda biraz böyük formada doğranılmış və orada pomidor salşası da olur, pul biber də olur. 3, 2, 1, vaxt tamamdır. Tam vaxtında çatdırdı ya. Tam vaxtında çatdırdı. Hansını göndəririk rəqibə, hansını münsifə? Amma doğrudan da çox gözəldi ya. Yəni, bax, xanımlar bunu axşama hazırlaya bilərlər evdə. Soğanı qorursunuz, burada rəyini biberlər istifadə elədi, pomidor istifadə elədi, göyərti və bişmiş ətlə. Hər şeyin vizual görünüşü diqqət çəkir, yəni. Görünüş cəhətdən, yəni, baxıram ki, mən... Görünüş cəhətdən çox gözəldir. Əminəm ki, yalan nə deyim? Özün də inanmışsın. Aha, o zaman gəl bunu, aparsın rəqiblərə, mən də bunu aparıram müsfə. Duzu yoxdur, tam yaxşı deyil. Yaxşıdır, amma duzu yoxdur. Mir Abdullah Kazımov Bakının ən prestijli restoran və otellərində çalışır. 100-dən artıq tələbəsi var. Nailiyyətlərini saymaqla bitirmək olmur. Amma o, bunlardan deyil, işindən danışmağı sevir. Bugünkü iştirakçımız ətdən. Yemək hazırlayıb, tərəvəzli, bolqar, biber, soğan, göğərtili. Yəni, bizim dildə çək sote və ya ragu şəkilində soğan tam bişməyib. Biber pişib, malati, yəni tərəvəzlərə uyğun doğranıb, normaldır. Əsas o da ət pişirib, yaxçı pişirib, biraz duz azdı, duzu qaydasında olsa da daha da dolardı. Bunu, yəni yemək üçün çox əla yeməkdir. Bunun yanında kartof qızartması, püre və s. verirsə daha göz olar. Qənaət bəxşdi, əladır. Belə yeməklərdən sonra mütləq badamlı suyu da tövsiyə edirəm. Oyunun ikinci hissəsinə start veririk, amma hələ də Alpaqut mənə tam aydın olmuyor. İndi onu birazdan tam ezə verir, biraz da daha ətraflı
belə necə olmalı idi, nə olub, orada necə döyüş var, hansı formadadır, ümumiyyətlə, övladlarımızı ora gətirmək lazımdırmı, nəyə görə lazımdır? Yaxşı, bu barədə birazdan, amma hələlik görəyim onun içində nə var. 3, 2, 1... Qiymə. Qiymə. Ət qiyməsi. Mən kələm olması da olar, kotlet olar. Kotlet olar. Kotlet? Kotlet əslində çox gözəldir, rahatdır, sadə. Qarışdırdın, yumurtası vurdun, duz, istiyot. İndi suxariyə batıran var onu, çörək quruntusuna. Sonra onu una batırıb pişirən var. Ən çox una batırıb pişirən var, hə. Bax, da isə bir. Öz zövqünə uyğun. Necə istəyirsənsə, elə də pişir. Kotlet? Olsun kotlet. Bir dəqiqə ərzində, gördün də, Elvin görsənmirdi burada. Tap-tap-tap-tap-tap-tap gətirdi, hamısını yığdı bura. Mən əminəm ki, sən ondan iki qədər artıq cəld olacaqsan və bir dəqiqə ərzində bütün bazarı bura yığa bilərsən. Hazırıq? Hazır. Bir dəqiqə vaxt başladı. Buyur. Əvvəl duz. Ay, sağ ol. Masaya. Birinci duz gələr. Soğan gərti. Lazım olur. Gərtlər hamısını birdən götürə bilərsən. Tez, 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 tez. Tez. Soğan, soğan. Dəstə, dəstə gərtlər. Bəh, bəh, bəh. Nanə ətli, hər zaman Reyhanın özdə məxsus bambaş qətri var. Soğan, buharadır. Cəfərinin heç ətli yoxdur. Keşlişin ətli yaxşıdır. Bu küçük, küçüydün də ətli yoxdur. Bunun yoxdur. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, bax, tamamdır. Nə axtardın orada, nəsə var? Un. Un? Ədviyyatlar içində onuna gözür, un orada. İndi belədir də məsələ. Bayaq Elvin ərzaqları yığanda. Çarşıda nanə götürdü oradan, istiyot götürmək istəyirdi. Amma bax, tamamdır deyildiyinə görə biz onu qəbul etmədik. Eləcə də un, vaxt tamamdır deyiləndə masanın üstünə dəymədiyinə görə biz bunu qaytarırıq öz yerinə. Əmma ki, Elvin, sənin həmkarın Elvin istənilən vaxt düyməni basaraq oradan istədiyi ərzağı götürüb sənə verə bilər. Oyun başlayandan sonra istənilən ərzağı. Sadəcə olaraq burada vacib ərzaq nədir? Nə lazımdır bura? Bir də ki, bu soda. Sodadır. Götürəndə bildim ki, sodadır. Hə? Bəli, çay sodası. Sonra soğan, göyərti, tuzlu heçdə. Hər ingredientə görə 2 dəqiqə vaxt verir. Bu isə eləyir 6 dəqiqə. Amma ən gec bişən ingredient ətin və çiğ ətin olduğunu nəzərə alaraq, biz ümumilikdə bu yeməyə 13 dəqiqə vaxt veririk. 13 dəqiqə ərzində yemək tam hazır olmalıdır və 13 dəqiqə vaxt başladı. Əsəvər, qayıdaq bu idman növünə. Alfaqud. Mən niyə görə məhz oğlumu, övladımı Alfaquda gətirməliyəm? Bəli. Alfaqud. Alfaqud duran döyüş növü. Türk döyüş növüdür. Onu dedi, onu deyib. Onu Cəfər dedi. Onu Cəfər dedi. Bizim Alfaqduran döyüşü ofis idman növlərindən fərqli budur ki, yaradçısı Qutson Vasif Namazovdur, bir Azərbaycanlıdır. Əgər gedib başqa bir idman növlərindən, tanımadığımız, kökün bilmədiyiniz bir idman növü ilə məşğul olmaqdandırsa, əlbəttə ki, öz kökümüzə, öz soyumuza duran bir idman növü ilə məşğul olmalıyıq. Bəli, doğrumu da atası oradadır. Gəlməyəcəm, hiç gətirəm onu. Ay, Əsəvər, ümumiyyətlə, bir nailiyyətlərindən danışaq. Mən eşitdiyim qədər, bildiyim qədərinə, bu idman növü ilə növü içərisində ən uğurlu idmançı sənsən. Bəli, özüm döyüş növlərini iki dərəm
Şuydan. Şempiyon olmuşam. Dövüş Nobel Olimpiyatası'nda kızıl mükafatçısı olmuşam. İki defa dünya kupasını götürmüşam. Maşallah. Dört defa respublika şempiyonu olmuşam. Üç defa Avrasya kupasını götürmüşam. Bir AlphaGod idman növüyle məşğul olan insan 15 nəfərlə birdən-birə mübahisə davet edə bilərmi? Edər. Oradan? Bizim idman növünün, yenə deyirəm, ofis idman növlərindən. Yəni, mən eşliyim nədəyinə onun əsas özəlliyi ondan ibarətdir ki, Soğan o, hətta o vaxtı da türklər arasında belə bir söz gezərmiş ki, yəni bu idman növü ilə kim məşğuldursa, o, böyük bir ordu arasında qarşısında da çıxabilir. Keçmişdə bu idman növü ilə düzdür. Əlbəyaxa deyəndə ki, sopa ilə, qılıçla, at belində döyüşürdülər. İndi bunu Qusam Vasif Namazov tərəfindən Yəni, tək başına hücum edib, döyüşən adamını edilir. Qalxan idi, qılıncı idi. Bunu Vasif müəllim tərəfindən masirləşdirilib. Sağ dəyək, dörd sistem üzərində döyüş növü eləyib. Orada da əlbəttə ki... Stiot, gəl. Yalnız bir ingredient götürə bilərsən, buyur. Ay, Elvin, sən neçə ildə bu idman növü ilə məşğulsan? Bu idman növü də... 3 ildir. Başqa məşğuliyyətin var mı yoxsa? Var. Hansı məşğuliyyət var? Boks duruşmuşam. King boksla, boksla məşğul olmuşam. Bax, sənə görə bu AlphaGod-un onlardan fərqi nədir? Onlardan fərqi de o... Bu daha ali formasıdır. Mən belə başa düşdüm ki, AlphaGod bütün idman növlərinin daha alisidir. Yəni ki, hər birini özündə cəmləyir və hər birini də daha ali şəkildə və bayaq çünki mən söhbət edirdim. Tavalar oradadır. Yuxarıda. Daha alif... Aa, düyməciyi basmaq lazım. Vaxt ki, göz gedir. Hə, deyirəm axı, operator oradan. Düymə. Aha, vaxt iki dəfə tez gedir, ona görə də yağ artıq olmaz. Bir ingredient götürmək lazım idi. Ondakı yağı verərəm mən, hədiyə eləyərəm. Yox, götürməmiş saxı. Hədiyə eləyə bilərəm, amma bir şərtim var. AlphaGod idman növündən hansısa bir nömrəyi göstərəsiniz. Vaxtı saxlaya bilərəm. Saxlayın. Saxlayaq. Vaxtı saxlayaq. AlphaGod idman növündən hansısa bir nömrəni göstərək. Mənim üzərimdə yox ha. Keçərək. Öz arızda. Mənə. Ha. Əhsən, əla, əla, əla. Yəni, bu bir növ kickboksa da oxşuyur. Yəni, qıraqdan baxanda heç deməzsən ki, bu fərqlidir. Vaxta davam, yax, nə yax verim, qardaş? Duru yax, kərə yax. Duru yax, duru yax. Duru yax, mənim gözüm üstə. Yox, AlphaGod-un kickboksan fərqi çoxdur. Fərqi budur ki, bizdə qud çevrəsi, şahin çevrəsi deyilən bir şey var. Aha. Buyurur. Bizdə hər udanlara, hər zərbələrə xal vermirik. Aha, hər zərbədə xal vermirsiniz. Hansı, xal alması üçün, xal verilməsi üçün? Yəni, tərtifədə vuruşur, yumruq dar ərzində, simetrədə, yəni orada vuruşulur. Yəni, ondan qırağa çıxmaq olmaz. Yox, bir dəqiqə ərzində orada vuruşmalısan, iki dəqiqə, üç dəqiqədəndir, bir dəqiqə orada, iki dəqiqə isə sərbəst. Aha, mən şəxsən böyük məmuniyyətlə onu izləmək istəyərdim o yarışını. Çünki niyə görə mənə maraqlı gəldi? Ki, yəni bir dəqiqə ərzində müəyyən bir sahə var ki, o ərazidən çıxmadan, o çərçivədən çıxmadan döyüşməlisən. Birinci rahat döyüşürük bu çevrəsi içində. Çıxırsa, qırağa çıxırsa, ona qınar çılır. Amma mən onu da deyərdim ki, məhz oğlan uşaqları üçün doğrudan da məsələtdir. Qəşən idman növüdür ya. Yağ yanır ha. Elvin, gəlbə ki, kömək eləyəsən. Düyməciyi basaraq kömək eləyə bilərsən. Amma onda da vaxt iki dəfə tez gedəcək, yəni tez basaraq kömək eləyə bilərsən, nədəsə. Bu yemək tək qatlətdən ibarət olacaq, deyirsən. Bay, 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 bay. Özə isti yağda, onun üstü tez qızaracaq, iki çiğ qalacaq. Mən isə dostlarımızdan məlumatlar vermək istəyirəm. Xalçanın özünü deyil, özünü yuyaraq şüarı ilə fəaliyyət göstərən Çiçək Xalça Divan Yuma şirkəti Endirim kampaniyasına başlayıb. Müraciət eləyin, xalçalarınız müasir avadanlıqlarla, antibakteriyal yuyucu vasitələrlə yuyulacaq, qurudularaq paketlənib ünvanınıza çatdırılacaq.
çiçək xalça həmçinin yumşaq mebellərin heç bir yerə aparılmadan təmizlənməsini, pərdə, yorğan döşək və müxtəlif örtüklərin yuyulmasını, həmçinin ev təmizliyini də həyata keçirir. Qeyd edim ki, sizə digər təmizlik xidmətlərindən 50% güzəşt tətbiq olunacaq. Bu kampaniyadan yararlanmağa tələsin. Əlaqə nömrəsi 012-450-90-90-055-409-20-01. Qaşıqlar orada sitmədə. Badamlı sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları var. Süfrəniz badamlısız olmasın. Badamlı adı ilə, dadı ilə. Artex, əgər hansısa bir oynaqda ağrı varsa, ümumiyyətlə bədənin hansı nazirində bir ağrı varsa, o ağrını sadəcə ağrı kəsici ilə yox, müalicə etmək lazımdır və bunun üçün də keyfiyyətli məhsul lazımdır, Artex lazımdır. Artex gel oynaq və revmatik problemlərdə yenilikdir. Zəngin tərkibi dəri bariyerindən tam soruna bildiyi üçün kompleks təsirə malikdir. Qığırdaq toxumasının dağılmasının qarşısını alır, bərpasında kömək eləyir, ağrı və spazmı aradan qaldırır. Artex lasyon haqqında bilməyiniz çox vacibdir. Əsasən şagird tələbələrdə həddindən artıq yüklənmə, baş ağrıları yarada bilir. Ağrı kəsicilərinin istifadəsi yan təsirlərlə yanaşı özlərini də baş ağrılarına səbəb olur. Artex lasyon isə ziyansızdır, spazm və ağrını tez götürür. Efir yağları hesabına yorğunluq və gərginliyi aradan qaldırır. Qan dövranını yaxşılaşdıraraq yaddaşa və diqqətə müsbət təsir göstərir. Təşəkkürlər Artex-ə. Oba marketlər şəbəkəsi brend malların da satışını həyata keçirir. Satılan məhsullarda markalara yox, keyfiyyətə önəm verilir. Yəni, oba marketlər şəbəkəsi arada vasitə olmadan istehsalçı ilə birbaşa danışıqlar apararaq brend məhsullarının qablaşdırılması olmadan alır və öz marka adı altında istehlakçıya təqdim edir. Oba marketlər şəbəkəsinin müasir standartlara cavab verilən laboratoriyası mövcuddur. Burada məhsullar satışa çıxmamışdan öncə keyfiyyəti yoxlanılır. Təşəkkürlər bütün dostlarımıza. Vaxtımızın bitməsinə 2 dəqiqə 40 saniyə qalıb. Yemək öz bişməsində. Bu kotletin axırı nə olacaq bilmirəm. Bir canı bilirəm ki, heç bizdə vaxt çox sürətlə getdi. Onlar vaxtı saxlayıb nə edirlər orada? Vaxt gedir onlardan. Vaxt gedir. Gedir? Vaxt gedir. Hətta vaxt orada 2 dəfə də artıq gedirdi. Ha, bu yaxşıdır. Bəli. Elvin, ümumiyyətlə işlər necə gedir orada? Nə xoşuna gəlir, nə xoşuna gəlmir? Yəni o kotletdirmi? Mən onu görmürəm, aynən, vizuala görmürəm, amma o deyir, emosiya satmır. Ekranda orada göstərirlər hərdən bir. Orada görürsən, yoxsa yox, bax. Vay, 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 çox bərbad. Vay, vay, ya, vay, vay. Sızdıram bir yerə, qarışdır. Qaydada oxşayır səncə? Yox, yox. Əzilmiş qatlıdır. Məncə o... Əzilmiş olmadı. Təkrir olmuş olmaz. Cəhər, səncə o qiymə eləsəydi, makronla bir şey eləyir, daha yaxşı olmaz. Məqsədə uyğun olardı, məncə, çünki yəni, əto forma almayıb çox güman ki. Yəni, anlaşım yoxdur, yəni, görürəm də. Yəni, dağılırdı onun da. Tamam, çox təəssüf. Yumurta da vurmuşdu. Yox. İngridiyent sayını az götürdü, biraz həyəcan var idi. Biraz ona görə... Ümumiyyətlə, nə vaxtsa bir yerdə olurdu ki, hardasa yemək pişirəsiz birlikdə? Birlikdə yox, məsələn mən, yenə deyirəm, mətbəxə bir o qədər əlaqəm yoxdur, demək olar çox uzaqam da, yəni ac olanda, mən məcburam simində və yaxud da başqa bir yerdə, yarışda, orada, burada, yəni özüm qidalam, yəni alam. Avaqda uğursuzluğu necə adlanır? Yəni, xüsusi bir adı var mı onun? Nəsə məğlub olanda, hansı bir uğursuzluğun adı? Yox, bu, hələ bu... Elə bir şey yoxdur. Yox. Yəni, mən niyə görə deyirdim? Yəni, siz bunu avaqodla adlandırırsanız, necə adlandırardınız? Hansı zərb olaraq adlandırardınız? Bizdə bu birbaşa nakavt deyə bağışı məni. Qaraqınlar qınar. Yəni hansı ki, Rusiya biləsindən döyüşü çıxanda o verilir. Aha. Məhz. Bunu verilir. Aha. Nə verilmiyorlardı? Qaraqart. Qınar. Qınar, qınar. Yəni qınayır da biz onu. Aha. Qınar. Qınar verə bilərik. Ona görə də bak, gördün, rəqiblərin deyir ki... Sakit, sakit. Deyir ki, ona biz tam rahatlıqla qınaq verə bilərik. O deyir, ərazidən çıxdığına görə, yəni o istədiyimiz kimi onu hazırlayıb, indi baxadır ki, dadı xoşlarına gəlir. Artıq səhəsələ, 30 saniyə. 30 saniyə qalır. Səhəsələ, belə təbiətən çox sakit insana oxşuyursan. Bəli. Nə vaxt səhəsələşirsən, ümumiyyətlə? Vaxt az qalıb, o testləri söyləmək lazımdır. Tez, 16. Boş qaba çəkmək lazımdır. 14, 13,
12, 11, 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, vaxt tamamdır. İstəyirdim əl çalım. Alınmadı. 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 Bunu rəqibə, bunu da aparan Müsifə. Əvvəlcə sən mənə de görüm bunun adı necə adlanır, ondan sonra mən bunun adına baxacağam. Yəni bu katel dolu katel deyil. Mir Abdulla Kazımov Bakının ən prestijli restoran və otellərində çalışır. 100-dən artıq tələbəsi var. Nailiyyətlərini saymaqla bitirmək olmur. Amma o, bunlardan deyil, işindən danışmağı sevir. İkinci iştirakçımız da ətdən nəsə hazırlamaq istəyib, çəkilmiş ətdən. Mən soğanı əllə doğranı vurulub. Necə tələb edib. Yəni qiymə kimi qiymə döyür, kətlət kimi kətlət döyür. İçində biraz da çiğliyi var, qırmızılığı var. Bunun da duzu azdır. Bir balaca da qorulsaydı, daha yaxşı olardı. Yəni bunu, mən belə başa düşdüm, qətlət eləmək istəyib, alınmayıb. Sadəcə qiymə eləsəydi, daha da dolardı, daha keyfiyyətli olardı. Mütləq yeməkdən sonra hamıya badamlı suyu tövsiyə edirəm. Badamlı suyu üçün istər qazlı, istər qazsız. Şans. Milli mətbəx yeməklərinin sözün əsl mənasında ustası. Mir Abdulla usta, xoş gördük. Xoşunuz olsun. Bugün yeməklər bir balaca milliyə doğru qaçdı. Bəli. Çünki onu hazırlayanlar da milli idman növü ilə məşğul olanlardır. Dadları necə idi ümumiyyətlə? Yeməyə ümumiyyətlə bərəkətə pisləmək olmaz. Sadəcə biraz duz, emosiya. Çatışmırdı. Aha. Amma biri daha yaxşı idi. Yəni duz qatıb yemək olar. Bəli. Və o hansı yeməkdir? Qalib seçirsiniz. 3, 2, 1. Birinci yemək. Birinci komandanın yeməyi Cəfərlə Elvinin hazırladığı yeməklərdir. Və təbii ki, hədiyəmiz var sizin üçün. Çiçək Xalça Yuma şirkətindən sizə kuponlar verilir. Və bu iki kuponu istifadə edə bilərsiniz, evdəki xalçalarınızı yuyurda bilərsiniz, zəng edirsiniz, gəlib onlar sizin xalçalarınızı aparırlar, necə lazımdır, yuyub, təmizləyib gətirirlər. Bundan əlavə, sizə Çiçək Xalı endirim kartı da hədiyə edir. Yəni, gələcəkdə də xalçalarınızı yuyurdurmaq istəsəz, 30%-ə qədər endirimli kart verilirsə. Təşəkkürlər iştirakınıza görə. Məğlublarımız heç də keyfini pozmasın. Məğlublarımız üçün də hədiyəmiz var. Təbii ki, məlumatınız var hədiyələrimizdə. Məğlublar üçün hədiyələrimiz Badamlıdan 2 bağlama su, qazlı və qazsız Oba Market 200 manatlıq kupon, Artex Plaster-dan hədiyələr və Çiçək Xalı da sizə hədiyəsini verəcək deyərdim, amma heç bir hədiyə vermir. Deyirlər ki, məğlublar turşu ilə oyunu tərk edirlər. Təşəkkürlər iştirakınıza görə, oyunun qaydasına görə məğlublar oyunu turşu ilə tərk edirlər. Hər birinizə təşəkkürlər, dəvəti qəbul edib gəldiyiniz üçün, iştirakınız üçün və bu milli, bizim dədə-baba idman növümüz olan Alpaqud haqqında məlumat verdiyiniz üçün. Hər zaman uğurlar, hər zaman öndə olasınız. Amma nə olursa olsun, sonda hər kəs bir sözü ürəkləndirsin ki, Anamın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.